Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Bakıda axtarışda olan şəxs özünü qumbara ilə partladıb. APAYA istinadən xəbər veririk ki, hadisə paytaxtın Səbai rayonu Badamdar qəsəbəsində yerləşən maşın bazarı adlanan ərazidə qeyd alınıb. Axtarışda olan şəxs maşın bazarı adlanan əraziyə gələrək özünü partlatmaq istəyib. Həmin şəxs zərərsizləşdirilən zaman o qumbaranı işə salaraq özünü partladıb. Hadisə zamanı 3 nəfər polis əməkdaşı da xəsarət alıb. Hazırda hüquq-mühafizə orqanlarının əməkdaşları hadisə yerinə cəlb olunub. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.